Salam. Bu gün sizə Vətən sağ olsun mətnini təqdim edirik. Videolarımızın davamının tez-tez gəlməyini istəyirsə, kanalımıza abunə olmağı yaddan çıxarmayın. Yalla, getdik. Demək, yəqin ki, mətnini oxumusuz. Və elə son dövrdə yaşadığımız tarixə, yəni Vətən müharibəsinə aid bir mətndir. burda bizdən soruşur. Gi lüğətdən istifadə eliyərək taqım, tabor, bölü, stimul və sniper sözlərinin mənasını izah edin. Baxaq. Taqım ümumiyyətlə belə bölünürdə deyək ki, ordu, ordu bölünür korpuslara, korpuslar bölünür hərbi hissələrə soru hərbi hissələr bölünür deyək ki taborlara hərbi hissələr bölünür taborlara burada tabor var tabor mən bir-bir mənalarını deyirəm özünüz uyğunlaşdırırsınız tabor təxminən 300-dən çox ya yəni, lüğət belə verə bilər məsəl üçün bizim taborda 400-ün 500-dən çox adam var idi hərbi hissə bölündü taborlara 1-ci tabor, 2-ci tabor, 3-cü tabor və s. Və taborlar bölünür bölüklərə. Bölükdə də təxminən hər bölükdə misal olaraq bizdə 90-dan çox adam var idi. Tam ştatda deyirlər, tam səhiha deyirlər. Yəni bölük üçün nəzərə tutaq 100 nəfər təxminən. Deyək ki, taborun bir hissəsi. Tabor bölüklərə bölünür. Və hər bölüyün içində də taqımlar olur. Ən azı 3 taqım olur. 1-ci taqım, 2-ci taqım, 3-cü taqım. Və bu taqımlarda da, məsəl üçün bizim siyahıda mən əskərlikdə olan vaxt kimin 13-15-ci illərdə o zaman belə deyək ki, orada 30 göstərirdi. Lüğətdə 30, 40 da göstərə bilər. Sonra ə, belə oldu nə? Tabor 3 nəfərdən yuxarı taqım, 100 nəfər nəzər tutaq, yəni bölündür, e, yox, tabor bölündü, taqımlara, yox, üzr istəyirəm, tabor bölündü, bölüklərə, bölük bölündü taqımlara. Yəni belə deyək də e, məktəb, məktəbində sinifləri kimi. Siniflərə bölünür, 1-ci qrup, 2-ci qrup, yəni belə. Digər bölünürsə Sonra burada stimulus sözü var, deyir ki, sənin hərəkətin mənə stimul verir. Yəni dəstəkləyir, təkan verir, ruh verir və s. Bu məndə snayperdə kəskin və dəqiq nişancı, yəqin ki, PUBG oynayıırsınız. Təvsiə etmirəm oynamağa. Və mən də çox vaxt oynamamışam, elə oradan-buradan eşitmişəm. Və bilirsiniz, yəqin snayperin kəskin nişancı, snayper insan adı onu silaha istehsal edən adam adına uyğun veriblər. Belə, bunlarda dedik. Məhzindəçi hadisələr kimin dilindən nəql edilir? Eee, cümləni, yəni mətni diqqətlə oxuduqda görərək ki, leytinant zamanının dilindən eee söylənilir. Burada bir xəta var. Xəta nədir? Qısacası o leytinant deyil axı özünü təqdim eləndə baş leytnan təqdim edir. Deməli, baş leytnan zaman, baş leytnanın 3 ulduz olur. Litenantın 2. Yəni deməli, yəni düşünün, rütbəsini düzgün yazaq da. Hadisələri öz gözünə görmür kənər şəxsin yox, C variantı. Bu. Düşün və cavab ver. Mətninə qəhrəman özünə verdiyi sualı bir daha oxuyun və ona cavab verməyə çalışın. Başa düşə bilmirdim, komandir qayığıma qalır yoxsa Şuşanı Şuşaya birinci girmək şərəfinə heç kimlə bölüşmək istəmir. Mmm, gəlin bax. Nədir? Elə bu zaman partlayan qumbaradan yox, hələ tezdir. Bölüyünlə arxamızla gəl, şəhərin girişinə qırğın olacaq, baş çıxara bilməzsən. Başa düşüb bax, deyir ki, mən ondan geri qalmamağa çalışırdım. Birdən o mənə tərəf dönüb dedi: "Leytnant, sən öz bölüyünlə arxamızla gəl, şəhərin girişində qırğın olacaq, baş çıxara bilməzsən." Başa düşə bilmirdim, komandir qayğıma qalır. Yoxsa şura birinci girmək şərəfinə üçün bölüşmək isəm. Bu döyüş elə bir şey etdi ki, burada, yəni bunu birinci mən eddim, bu futbol deyil, deyəsən ki, bu qolu birinci mən vurub, yoldaşlarına pas atmayım, filan döyüş elə bir şey etdi ki, yəni mən olmasam da, mən etməsəm də axır bu olsun. Yəni e, belə deyədə bu vəzifə icra olunsun. Fərqi yoxdur bu vəzifəni mən icra edəcəm, yə mənim dəyərləşmə icra edəcək. Bunların heç bir fərqi yoxdur. Deməli, burada e, məsələ nədir? E, leytenant, yəni baş leytenant gənc idi. Yəni e, belə deyək də, mayor qədə e, təcrübəli değildi. Ona görə istəyir ki, e, istəmir ki, yəni baş leytenantın belə deyək də, hələ püxtələşməmiş təcrübəsi e, onu yanılda bilər və e, bələdiyyə şəxsi heyət, yəni döyüşçülərimiz, əsgərlərimiz fəlakətə uğraya bilər. Yəni öndə gedən daha təcrübəli şəxs olmalıdır o baxımdan. Belə. Sonra Sizcə Mayor Əsədov leytinadın hərbi məktəb bitirdiyin hardan bildi? Bax, gəlin bundan ötür qaydağ mətnin əvvəlinə. Qaydağ mətnin əvvəlinə. Birinci baş. Birinci le leytenant yaxınlaşıb nə edir? E Mayor Əsədov bir neçə bölük komandiri ilə birlikdə e ağacın altında oturub söhbət edirdi. Mən yaxınlaşıb hərbi salam verdim. Hərbi salam verir və hərbi salam verdiyinə görə e yəni döyüşün ortasında kişi oturur ağacın altında gedib hərbi salam verirsən, təbii ki, o e deməli hərbi məktəbdə ancaq belə görmüşdü. Ona görə döyüşdə də belətdi, döyüş zamanı özümü təqdim etdim baş leytenant zamanı. Yəni hər hərbi də də, həm hərbi məktəbdə də, həm də adi yəni əskerlikdə özündə də, hərbi səhnə özündə də, yəni bir rütbəli şəxs digər rütbəli şəxsə yaxınlaşarkən özünü təqdim edir, hərbi salam verir, belə. Hərbi salam verməyindir bir çoxluq şəkildə eləşir. Sən kimsən? Belə. Kimsənsən. Belə deyə cavab verən Ümsahsa. Birinci adam belə acığını dərsdə öyrəşirsən də, yəni həm də kimsənsən belə. Sonra, eee Deməli nədən bildi? Hərbi salam verməyindən və özünü təqdim etməyindən bildi. Yeni mayor özü də oranı oxuyub da, yəni niyə bilməsin ki, nə var onu bilməyə? Mayor Əsədov obrazına Vətən sağ olsun ifadəsi, hə, Vətən sağ olsun ifadəsi hansı məqamlarda işlədilir? Vətən sağ olsun ifadəsi e, ya yaralandıqda, ya döyüşə girdikdə, yəni döyüşçü ən çətin anında bu sözü, bu ifadəni işlədir ki, yəni Vətən sağ olsun. Və ya deyirlər ki, biz bu döyüşə giririk və bu döyüşdən sağ çıxmaya bilərik. Orda döyüşçülər e, Təkcə Vətən sağ olsun. Yəni mən sağ olmasam da olar, təkcə vətənim sağ olsun, vətənim yaşasın mənasında. Məhərrəsəlov obrazına münasibət bildirməklə onun zahiri portretini və xarakterini təsvir edin. Bundan ötrü mətnin önündə elə təqdim ediliblər bizə, e, deməli Mən pərtalda yox, hələ var çobucasına mayarsa bölük komand ilə bir yerdə verib özünü daha bu yerdə mümkün deyildi. Ona görə yans piyada ləbizə tapışımı. Cizəcə dayanmadan gəlir, təyin olmuş vaxtda görüş yerinə çatdıq. E, dincəlmə əmri ver, verib tabor komandına axtarmağa getdi. Mayarsa da bir neçə bölük komand ilə birlikdə ağacın altında oturmuşdu. Mən yaxınlaşbə bir ərbisəmə verdim. Sonra İcazə verə məruz edim. Başına qaldırbız gözün turşuddu. Yəni biraz elə insanlar bizim elə bir e, deməli e, tabor komandiri səf eləmirəmsə, yəni e, qərərgah rəisi. Qərərgah rəisi vardı. Biz e, gənc əsgər olanda, yəni ilk 3 e, ayımızda, 3 ayımızdan tez 40 günümüzdə olduğumuz yerdə bir e, e, deməli mayor vardı. Adını unutmuşam, təəssüf ki. Qərərgah rəisi çoxurdu bölük. Yoxdsa bir 120 kiloğluq bir adam. Saçı filan, yəni başı təmiz qırxılmış. Kötük kimi belə. Kələçin bir adam çıxırdı. Yəni olardı bəlkə də bir 40 yaşa filan. Zəhəmli bir adam, gur səsi də bir adam. Yəni o səsi çıxanda ayaqları titrəyirdi. İnan, ayaqların titrəyirdi və ayağın əsirdi. Gur bir səsi var, canındır ağa kimi yuxarı sənlərə keçəcək, amma Zandır ağa o e, obrazlı, yəni cılız bir obrazdı həqiqətən. Tam səndim. Yəni Zandır ağa yəni başqa zümrənin şəxsi idi, başqa təbiqən adam. Idi. Amma bu tamam başa. Yəni sadəcə əsərdə e, belə deyildi, ifadə tərzin çatdırmaq istəyirəm sizə, yəni dur səsli, zəhmli, ağır e, bir insan idi, həqiqətən həm belə mənəvi, həm görünüşcə fiziki olaraq ağır bir adam idi dediyim ki onun səsi gələn zəhmgərli insan əsirdir qorxusundan. Yəni mən bu insan gülüşün eşidəndə dadaq belə qaçmazdı belə. Qursa səssiz zəhməli belə qaşqabaqlı. O mənzə döyüşlərdə də o öndə gedən adamlardan biri idi. Yəni belə. Sonra və el insanlar adətən çətin məqamlarda Əsgərlər yəni ə, sadə ortamda, səmmi ortamda əsgərləyənə və ya o tabilində olan şəxslərlə daha səmmi bir ə, situasiya yaradır və heçsə onların üstündə komandir kimi, ağa kimi dayanmır. Və onlarla çalışır ki, səm bir ortam yaradır. Necə ki, burada bizim qəhrəmanımız, yəni Mayor Əsədov ə, deyir ki, yəni ə, gəl otur bura hərbi məktəb deyil, belə də rahat sadə danışır. Belə Sonra, yəni mənəm o təqdim etdiyim sizə ə, bizim major qərargah rəisi bax həmin o obrazla uyğun gəlir. Sonra başqanı yaza bilərik. Burada bizə deyir ki, qruplarla iş, müxtəlif mənbələrdən istifadə edərək aşağıdakı mövzularda təqdimat hazırlayın. Şuşa tarixi, Şuşa düşmənlə necə azad oldu, silahlı qüvvələri, hərbi bölmələr, rütbələr, Qarabağ müharibələri ki bu deyəcəklərim heç biri şifahi deyil və siz bunlardan ötürü nədən istifadə etməlisiz? Google Əm-dən istifadə etməlisiz. Ki mənim burada edəcəyim bir şey yoxdur. Edəcəyim məqsədi ordan hazır bir material kopyalayıb buraxmaqdır ki, onda özünüz daha gözəl edə bilər. Çalışın. Hansısa bir şey yazacaqsınızsa da onları daha səliqəli şəkildə öyrənin. Yəni tapdığınız məlumat məlumatları Etnin görənçdə verilmiş sözlərə sual verilir. Bu sualların hansı xəssəsinə aid olduğunu söyləyir. Görək görənçdə verilmiş sözlər hansı sözlərdir? Görək hansı sözlərdir. Bax, məsəl üçün burada verib bu, bu, bu nədir? İşarəvəzliyidir. Sonra verib mən, bu nədir? Şəxsəvəzliyidir. Yalnızca qalsın, əvəzlik eee işləndiyi yerdə hansı suala cavab verirsə, o sualın aid olduğu nit hissəsini də əvəz edir. Yəni bu cümlə bu cümlə burada bu hansı suala cavab verir? Elə hansı sualda? Hansı cümlə bu? Hansı hansı nit hissəsinin sualıdır? Sifətin. Demə nəyə əvəz edib? Sifəti əvəz edib. Mən kimmən? Kim nəyin sualıdır? İsmin. Demə isminə əvəz edib. O mənim üçün kim o? Demə nəyə əvəz edib? İsmə əvəz edib bizə çimə nəyəvəz eləyib, isməvəz eləyib. Sonra özü, kim özü e, təyinəvəzlişdi, nəyəvəz eləyib, isməvəz eləyib. Öz halı hesabı var. Öz şəkilçisiz işlənəndə sifətəvəz eləyib. Bu burada da təyinəvəzlikdir. Belə Sonra görəy sualımız nədir? Əvəzliyin və onun məna növləri. Əsas nitqlərin yerini işlədən, mənaça onu əvəz edən nitqsəsinə əvəzli deyilir. Əvəzli hansı nitqsinin əvəz edirsə, onun sualına cavab verir, onun funksiyalarını yerinə yetirir, ad əlamət və s. bildirir. Əvəzliyin müxtəlif məna növləri var. Şəxs əvəzliyi, işarə əvəzliyi, qeyri-məna əvəzi, təyin əvəzi, sual əvəzi belə. İndi soruşur cümlələrdə fərqləndirici sözləri uyğun əvəzlişlərnə əvəz edin. Görək hansını, hansını yerində işlədə biləri. Vətəni sevməyən insan olmaz. Görsən, vətən hansını xəstədir? İsimdir də. Deməli, ismə vəzifəyən bir əvəzliş istifadə edəcəksən onu. Düzdür? Bu getdi. Zeynal Əcbəyli şərqdə opera sənətinin, sənətinin əsasını qoymuşdur. Bu nədir? tərəfləri isimlərdir. Deməli, ora nəyi qoymalısan? O. Getdi şəxs əvəzlinin qoyduğuru. İstedadlı insanlar, hansı insanlar? Hansı? Sifətdir. Yerinə deməli nə qoyacağıq? E, Sifətə əvəz edən bir əvəzli. Belə Belə insanlar 100 ildə bir doğulur. 1941-ci ildə Nizami Gəncəvinin 800 illik ke illiyi keçirilməli idi. Deməli, bu nədir? 1941-ci ildə eee onu da yerinə qoyacaqsa neçənci ildə bu da getdi. Özün onunla danışarsan özünün yerinə sən qoydun. Tamaşaçılar müğənninin ifasına heyranlıqla qulaq asırdılar. Kim tamaşaçılar, e, yəni onlar vəsalam bu da ayğon gəldi. Cümlədə altına xətt çəkilmiş əvəzlinin əvvəlki cümldədə hansı sözü əvəz etdiyini müəyyən edin. Müəyyən edək. Bax, özümüzdən qura bilər idik. Mən yaxınlaşıb hərbi salam verdim, özümü təqdim etdim. Deməli, əvəzin cümldədə hansı sözü əvəz etdiyini müəyyən edin. Özümü də kimi, deməli Mən yaxınlaşbərbi salam vermişəm, məni təqdim edib, özümü təqdim eddim. Deməli, əvəz eliyib elə əvəzliyi əvəzliyə vəzilib burada, çünki mən yaxınlaşıb salam verdim və məni təqdim elədim də, mən təqdim oldum. Şəkildə gördüyünüz, gördüyünüz gözəl xalçanı 120 il qəbaq 120 il qəbaq 120 il əvvəl Qarabağ ustaları toxumuşdular. Hazırda həmin xalça Ermitaj muzeyindədir. Hə? Ə, şəslə gördünüz gözəl xalça, bəli. Gözəl xalça və hazırda həmin xalça, yəni o gözəl xalça B göz, bu gözəl sözün aid olmağı ilə bilə bilərsiz ki, nəyə vəz edib? Həmin, yəni o gözəl xalça da sifətə vəz edib. Gözəl sözünə vəz edib. Döyüşçülər Səngərdə idilər. Ə, döyüşçülər, yəni Səngərdə elə komanda gələn kimi hamı irəli atıldı. Yan yəni döyüşçülər irəli atıldı. Nə əvəz eləyib? İsm əvəz eləyib. Ayan Tofiq Murad bir komandada birləşdilər. Hərəsi bax buların əvəz elədi oldu. Hərəsi bir e, fənni daha yaxşı bilirdi. Assalam. Burada görəmən nə hissə, əsəf eləmədim ki, mən yaxınlaşıb hərbi salam verdim. Hə? Hətta mən yaxınlaşıb bərbəs salam verdim və mən təqdim etdim özümü, heçincə əvəzli düzgündür. Və salam. Bu belə bitdi. Növbəti mətnimiz isə sizə inşallah yaxın vaxtlarda təqdim olunacaq. Hələlik dostlar, özünüzə yaxşı baxın, kanala da abunə olmağı yaddan çıxarmayın. Sağ olun.